Xətay rayon polis şöbəsinin əməkdaşları tərəfindən karantin günlərində daha 40 imkansız ailəyə maddi yardım edilib. İdarə əməkdaşları evdə qal kampaniyası çərçivəsində xüsusi karantin rejimi qaydalarına uyğun olaraq yaşayış yerlərini tərk edə bilməyən tənha və yaşlı insanlara eləcə də az təminatlı və çoxuşaqlı ailələrə köməkli göstəriblər. Xətay rayonunun müxtəlif məntəqələrində yaşayan daha 40 ailəyə baş çəkən polis əməkdaşları onlara ərzaq məhsullarından ibarət bağlamalar, tibbi maska və dezinfeksiya edici vasitələr təqdim ediblər. Həmçinin polislər həmin şəxsləri bir daha maarifləndirici söhbətlər apararaq xüsusi karantin rejimi qaydalarına riayət etməyin vacib olduğunu diqqətə çatdırıblar.